Salam, değerli Hüseyin TV izleyicileri, her birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayevdir. Milli Məclisin spikeri, bəli, Sahibə Qafarova deyir ki, Qarabağ döyüş bölgəsi deyil. Buna görə də hərbiçilər iki qat maaş lazım deyil. Sahibə Qafarova, ay Milli Məclisin spikeri, indi deyəcəksən ki, Orxan sənə arxadan sərt gəldi. Necə olur, sən Milli Məclisdə spiker ola ola 10 min AZN pul qazanırsan, bir günləri soğukda, çoğunda, qarın altında əskərlərimiz, zabitlərimiz vətəni qoruyurlar. Onlar 600 manat pul qazanırlar. Hardadır haq, hardadır ədalət? Sənin kimi spikerin eləncisinə də 124 qoyun olmalıdır da. Bəlkəm səhv danışıram. Bəlkəm sənə böhtan atıram. Ay Sahibə Qafarova, niyə bu qədər haqsızlıqlarla məşğulsunuz? Niyə qədər bu insanların haqlarına girəcəksiniz? Sahibə Qafarova, Allah bəlanı versin. Allah səni iki gözündən eləsin. Allah balalarını öldürsün. Sahibə Qafarova. Çünki o sözü ki sən deyirsən, sənin qadınlıqda payın yoxdur. Sən əxlaqsız bir qadınsan. Sənin kimi spiker cəhənnəm olsun getsin, nə bilim, cəhənnəmin dibinə. Bu qədər hayasız, bu qədər əqdəsiz, bu qədər mənəviyyatsız bir şəxs bu sözü deyə bilər ancaq. Sən də küçə qadından da aşağı səviyyədəsən. Çünki günləri spiker bu sözü ağzından çıxardırsa, sabah deputatlar istər qazilərimizi necə baxımsız vəziyyətə qoymuşsunuz və ön cəbhədə günləri savaşan əskərlərimiz, zabitlərimiz heç sizin vecinizə də deyil. Kəlbəcərdə, Laçında əskərlərimiz, zabitlərimiz çörək tapmırlar yeməyə. Sən bundan danış yaxşısı budur. Ay spiker, sən çünki bu rejimin qulusan, bu rejimin köləsisən, itisən, sən heç vaxt Azərbaycan xalqını sevə bilməzsən. Sənə yuxarıdan hansı göstərişlər verilirsə, sən onu icra eləyirsən. Haram olsun Azərbaycanın çörəyi sizə. Haram olsun Azərbaycan xalqının verdiyi çörəyi sizə. Nə qədər ki siz Azərbaycan xalqının haqqını yiyəcəksiniz, balanızın gözündən gəlsin. Balanızdan çıxsın sizin elədiyiniz haqsızlıqlar, ədalətsizliklər. Xahiş edirəm izləyicilərdən bu canlı yayını bəyənin və paylaşın. Paylaşın ki, bax beləsinə şərəfsizlərə gedib bizim videomuz çatsın. Təşəkkür edirəm.